Sinoptiklerin prognozlarına göre ülke arazisinde Mart'ın 27'sine dek hava şəraitinin qeyri-sabit keçeceği, ayrı ayrı yerlerde leysan karakterli intensif yağış yağacağı, bazı çaylardan kısa müddetli sel ve daşkın keçeceği, bir sıra arazilerde güclü külək əsəcəyi prognozlaştırılır. 26 gündüz ara bir gücünə cənub-qərb küləyi, akşam şimal-qərb küləyi əvəz olacaq. Havanın maksimal temperaturu 12-17 derece isti olacaq. Bölgelerde de 26'sında əsasən yağmursuz hava şəraiti prognozlaşdırılır. Lakin gündüz qərb rayonlarından başlayarak 27-si səhərədək ara bir yağıntı olacaq. Dağlıq ərazidə qar yağacaq, şimşək çaxacağı, doğub çəkəcəyi ehtimalı var. Güclü küləklə bağlı Fövqəladə Hallar Nazirliyi də əhaliyə xəbərdarlıq edib. Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək müvafiq təhlükəsizlik qaydalarına riayət etməyə çağırır. Belə ki, güclü külək zamanı yüngül konstruksiyalı və müvəqqəti tikililərdən, bina və reklam lövhələrindən uzaq durmaq, elektrik dirəyi və naqillərinin hündür ağaclarının altında dayanmamaq tövsiyə olunur. Həmçinin yağın təhlükəsizliyi qaydalarına xüsusilə ciddi riayət edilməlidir. Sel və daşqın təhlükəli ərazilərdən uzaq durmaq tövsiyə olunur. Bölgelerde de hava şəraiti kəskinləşəcək. Xüsusilə de şimal-qərb rayonlarında sel ve daşqın təhlükəsi gözlənilir. Kiş çayı el arasında quru çay adlanır, lal çay adlanır. Lakin sel təhlükəsi burada daima mövcuddur. Qeyd edim ki, sinoptiklər son günlər sel təhlükəsinin olmasını bildirirlər və dağlarda artıq son iki gündə dərələrə qar kütləsi yığılıb və gördüyünüz kimi gün çıxır və bu isə qarın dərələrdə, dağlarda intensiv əriməsidir. Sel sularının Aran zonası istiqamətində axmasının qarşısını almaq üçün artıq qabaqlayıcı tədbirlərə başlanılıb. Kiş kəndini seldən qoruyacaq beton bənd salınıb. İntensiv yağıntıların qərb regionuna da düşəcəyi proqnozlaşdırılır. Bununla bağlı sakinlərə xəbərdarlıq edilib. Qeyd edək ki, ötən il Gəncə çayda baş verən daşqınlar nəticəsində çayın Göygöldürən ərəsindən keçən hissəsində sel suları iki nəfərin həyatına son qoydu. Çay boyu mövcud olan yaşayış məntəqələrimiz, eləcə də əkin sahələrinə sel suları ciddi şəkildə ziyan vurdu. Odur şahidiyyatı dövlət qurumları qeyri-sabit hava şəraiti ilə bağlı olaraq vətəndaşlarımızdan maksimum dərəcədə çay hövzələrindən kənarda durmalarını tövsiyə edir. Qeyd edək ki, ötən gündən Quba, Xaçmaz, Qusar rayonlarına qar yağıb. Qar örtüyünün hündürlüyü Şahdağda 31, Qırızda 3, Qusarda 1 sm olub. Orxan Qayıbov, Əli Səmədov, Xalil Qurbanlı, ASTV Xəbər.